Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü, akademik Firidun Məmmədəlioğlu Haşimzadə 1935-ci il dekabr ayının 7-sində Azərbaycanın ilk fiziklərindən olan Məmməd Əli Uğuroğlu Haşimzadənin ailəsində anadan olmuşdur. Orta məktəbi bitirdikdən sonra 1952-1957-ci illərdə Azərbaycan Dövlət Universitetində fizika-riyaziyyat fakültəsində təhsil almışdır. 1957-ci ildə Azərbaycan Elmlər Akademiyasının Fizika İnstitutunun aspiranturasına daxil olmuşdur. Əmək fəaliyyətinə 1961-ci ildə Leninqradda, indiki Sankt-Peterburqda Fizika İnstitutunda kiçik elmi işçi kimi başlayan Firidun Haşimzadə, burada 1963-68-ci illərdə böyük elmi işçi, 1968-1987-ci illərdə yarımkeçiricilər laboratoriyasının müdürü, 1987-ci illərdə güclü anizotrop kristallar fizikası şöbəsinin rəhbəri olmuşdur. O, 1993-94-cü illərdə Azərbaycan Elmlər Akademiyasının Fizika İnstitutunun direktor mavini, 1994-2000-ci illərdə direktoru olmuş, 2001-ci ildən ömrünün sonuna kimi baş elmi işçi vəzifəsində çalışmışdır. Firidun Haşimzadə 1962-ci ildə 27 yaşında namizədlik, 1972-ci ildə 37 yaşında doktorluq dissertasiyalarını müdafiə etmiş, 1974-cü ildə 39 yaşında professor elmi adını almışdır. 1980-ci ildə Azərbaycan Milli Akademiyasının müxbir üzvü, 2001-ci ildə isə həqiqi üzvü seçilmiş akademik adını almışdır. Akademik Firidun Haşimzadə səmərəli elmi fəaliyyəti ilə Respublikamızda yarımkeçiricilər nəzəriyyəsi sayəsində elmi məktəbin bünövrəsini qoyanlardan biri kimi müasir fizika elminin inkişafına böyük töhfələr vermişdir. Firidun Haşimzadənin bərk cismin nəzəriyyəsi sayəsindəki araşdırmaları mütəxəssislər tərəfindən yüksək qiymətləndirilmişdir. Alim Kein tipli yarımkeçiricilərin və yarım metalların kinetik, optik və maqnit xassələrinin nəzəriyyəsini yaratmış, aşağı ölçülü kvant sistemlərində yük daşıyıcıların enerji spektrini müəyyənləşdirmiş, mənfi maqnit xassələrinin nəzəriyyəsini yaratmış, aşağı ölçülü kvant sistemlərində yük daşıyıcıların enerji spektrini müəyyənləşdirmiş, mənfi maqniton müqavimətinin əmələ gəlməsinin yeni mexanizmini aşkar etmişdir. Akademik Firidun Haşimzadənin araşdırmalar nəticələri ölkəmizdə və onun hüdudlarından kənarda nəşr edilən 150-dən çox elmi əsərdə və bir monoqrafiyada öz əksini tapmışdır. Alimin rəhbərliyi altında fizika sahəsində 11 elmlər doktoru, 22 fəlsəfə doktoru hazırlanmışdır. O, bir sıra mötəbər beynəlxalq elmi simpozium və konfranslarda çıxışları ilə Azərbaycan elmini layiqincə təmsil etmişdir. Firidun Haşimzadənin pedaqoji fəaliyyəti də təqdirə layiq olmuşdur. Onun 30 ildən artıq bir dövrdə Bakı Dövlət Universitetində nəzəri fizika və bərk cismin nəzəriyyəsi elmi istiqamətləri üzrə oxuduğu mühazirələr təhsil ictimaiyyətinin rəğbətini qazanmışdır. Görkəmli alim fizika elmi jurnallarının yaradıcısıdır. O, bu məcmuənin təşəkkül tapması, yayılması və təkmilləşdirilməsi üçün daim fəaliyyət göstərmişdir. Alim Azərbaycan, Rus, İngilis dillərini bilmişdir. Onun bir neçə kitabı nəşr edilmişdir. Xarici ölkələrdə 100 əsərə dərc olunmuşdur. Akademik Firidun Haşimzadənin elmi təşkilatı və pedaqoji fəaliyyəti dövlət tərəfindən yüksək qiymətləndirilmişdir. O, 1986-cı ildə antiferromaqnitlərin optik spektroskopiyasına dair işlər silsiləsinə görə elm və texnika sahəsində Azərbaycan elminin inkişafında xidmətlərinə görə əməkdar elm xadimi fəxri adına layiq görülmüşdür. O, 1986-cı ildə antiferromaqnitlərin optik spektroskopiyasına dair işlər silsiləsinə görə elm və texnika sahəsində Azərbaycan elminin inkişafında xidmətlərinə görə əməkdar elm xadimi fəxri adına layiq görülmüşdür. Alim 2016-cı ildə Azərbaycan Milli Elmlər Akademiyasının Nəsrəddin Tusi adına mükafatı ilə təltif edilmişdir. 2020-ci ildə professor Hüseyn Orucov görkəmli alim Firidun Haşimzadənin xatirəsinə həsr edilmiş akademik Firidun Haşimzadə və onun elmi məktəbi adlı dəyərli bir kitab tərtib etmişdir. Hörmətli alim Firidun Haşimzadənin həyat yoldaşı Nizaməddinova Munira Anvarovna da alim idi. O, Azərbaycan Memarlıq və İnşaat Universitetində fizika kafedrasının professoru idi. Firidun Haşimzadənin iki övladı var, Nərgiz və Nigar.
İki alimin ailəsində dünyaya gəlmiş övladlar təbii ki, onların adlarına layiq olmalıdır və elə də olub. Nərgiz xanım tibb universitetini bitirib, tibb üzrə fəlsəfə doktoru, psixiatrdır, özəl klinikada çalışır. Alimin ikinci övladı Nigar xanım Bakı Dövlət Universitetini fərqlənmə diplomu ilə bitirib, iqtisadiyyat üzrə fəlsəfə doktorudur. Hal-hazırda Londonda İqtisadiyyat Universitetində professordur. İqtisadiyyatdan dərs deyir. Böyük alim, dəyərli vətəndaş, gözəl insan, qayğıkeş ata, mihriban baba Firudun Haşimzadə 2018-ci ilin sentyabrın 28-də ömrünün 83-cü ilində vəfat etmişdir. Firudun müəllim öz istəyi ilə vəsiyyəti ilə Qəbələnin Zarağan kəndində öz ata-baba yurdunda dəfn olunmuşdur. Allah rəhmət eləsin, məkanı cənnət olsun.